Nədir? Vertigo daxili qulaq, beyin sapı, beyincik və yaxud da ki, boyun strukturlarının zədələnmələri ilə əlaqəli olaraq baş verən bir əlamətdir. Pasientlər bu vəziyyəti daha çox başım dönür və yaxud da ki, yer ayağımın altından qaçır kimi ifadə edir. Əlamətlərin mahiyyəti isə sadəcə baş gicəllənmə deyil, həmçinin mövcud balans pozğunluğudur. Bu isə əsasən vestibulyar sistemin pozulmasından qaynaqlanır. Vertigo geniş spektrli bir şikayətdir. Yəni ki, periferik və mərkəzi səbəblərə bağlı olaraq müxtəlif növləri vardır. Deməli, vertigonun növləri haqqında əgər danışmış olarsak, biz periferik vertigo haqqında danışmalı olacaq, mərkəzi vertigo haqqında danışmalı olacaq. Periferik vertigo nədir? Periferik vertigo vestibulyar sistemin periferik hissələrinin, yəni ki, daxili qulaq, vestibulyar sinir və yaxud da ki, yarımdairəvi kanallar ilə bağlı olan disfunksiyalardan qaynaqlanır. Bu vertigo növü adətən daha tez-tez baş verir və qısa müddətli olur. Ən yaygın səbəbləri hansılardır? Beyin paroksizmal pozisional vertigo, biz buna qısaca olaraq BPPV deyirik. Bu nədir? Bu başın müəyyən bir mövqeyində, xüsusən uzanarkən qısa müddətli baş gicəllənmənin meydana gəlməsi ilə xarakterizə olunur. Bu deməli, otolitlər, yəni ki, biz buna deyirik ki, kiçik daşlar yarımdairəvi kanallara düşərək balans funksiyasını pozur. Vestibulyar nevrit var. Bəs vestibulyar nevrit nədir? Vestibulyar nevrit vestibulyar sinirin iltihabı ilə əlaqədar baş verən vertigo növüdür və adətən qulaqda eşitmə etkisi müşahidə etmir. Pasiyentdə yüksək dərəcəli fırlanma hissi, qum sərbətliyi və ürəkbulanma halları ola bilər. Sonra bu deməli periferik vertigo növlərinin içərisində Menier xəstəliyi var. Bu endolenfatik maye artması səbəbindən iç qulaqda təzyiq artar. Nəticədə baş gicəllənmə, eşitmə etkisi və qulaqda küy yaranar. Bir dənə bununla bağlı bir dənə obrazlı bir ifadə var idi. Deyir, Swift səhv eləmirəmsə demişdi. Deyir, arkadaşım baş gicəllənmə mənə qonaq gəlmişdi. Sonra arkadaşım eşitmə zəifliyi mənə qonaq gəlmişdi. Sonra da hər ikisi birlikdə mənə qonaq gəldi. Burada Menier xəstəliyini ifadə eləyir. Müəllifin ismi tam yadımdan çıxıb, amma belə bir bu formada bunu qeyd edir Menier xəstəliyi haqqında. Bunlar periferik vertigolar haqqında idi. Sonra mərkəzi vertigolar da var. Mərkəzi vertigodu nə aiddir? Beyin sapı, beyincik və kortikal strukturların pozulmasından qaynaqlanır. Mərkəzi vertigo periferik ilə müqayisədə daha davamlı və şiddətli olur, lakin simptomları bir qədər qeyri-adi və qarışıq ola bilər. Ən yaygın səbəbləri nədir? Bura aiddir insultlardan ola bilər, beyin şişlərindən ola bilər, multiple sklerozdan bağlı ola bilər, migrenlə bağlı ola bilər. İnsultlarda beyin infarktı, yəni ki, və yaxud da ki, işemik hadisələr, bu halda baş gicəllənmə mərkəzi nevroloji zədələnmələrdən qaynaqlanır. Eyni zamanda dizartriya ola bilər, orada koordinasiya pozğunluğu və nevroloji defisitlər müşahidə olunur. Beyin şişlərində başın müəyyən bir hissəsində vizual pozğunluqlar, təşviş, tərpənmə və nəzarət itkisi müşahidə olunur. Multiple skleroz beyin və onurğa beyində yerləşən demiyelizasiya prosesləri ilə əlaqədar olaraq baş verir. Sonra migrenlə bağlı migrenlə bağlı da vertigolar ola bilər. Yəni migren təkcə baş ağrısı ilə olan bir xəstəlik kimi bilməyin migreni. Bu zaman bəzi migren növləri vertigo ilə əlaqəli baş gicəllənmə verir. Bu baş ağrısının əks təsiri kimi görülür. Sonra servikogen, yəni ki, boyun mənşəli vertigo da var ki, bura boyun fəqərələrinin əzələ spazmları və ya vertebrobaziliar arteriyanın sıxılması nəticəsində baş gicəllənmə ortaya çıxar.
Xəstələrdə boyun ağrıları, baş hərəkətləri ilə baş gicəllənmə və qulaqda küy müşahidə olunur. Bəs vertiqonu diaqnozunu nətər qoyulur? Vertiqo diaqnozunun qoyulması üçün əvvəlcə əlamətlərin tipi və başlanğıc şəraiti təhlil edilməlidir. Kliniki baxış, neuroloji və vestibulyar testlər, məsələn, Hallpike testi, Hallpike-Disk testi, Romberg testi, Yeriş testi xəstənin vəziyyətinin doğru təyin edilməsində əhəmiyyətlidir. Əlavə müayinə üsullarına ehtiyac ola bilər. Bura MRT-yə ehtiyac oluna bilər, MRA ehtiyac oluna bilər, yəni ki, MR angiografiya, boyun Doppler USM ehtiyac ola bilər. Vertiqonun müalicəsinin əsas səbəbə bağlıdır. Periferik vertiqo üçün, yəni fizioterapiyalarla əsasən BPPV üçün Epley manevrası, medikamentöz müalicə, antihistaminiklər, benzodiazepinlər və yaxud da ki, vestibulyar depressantlar effektivdir. Mərkəzi vertiqo hallarında isə ciddi nevroloji müdaxilələr, steroidlər və şiş müalicələri tələb oluna bilər. Nəticə qısa olaraq sizə deyək ki, vertiqo geniş və çox yönlü bir əlamətdir. Hər bir növün özünə məxsus xüsusiyyətləri və müalicə yanaşmaları vardır. Məsələn, periferik vertiqo BPPV, Menier xəstəliyi, qısa müddətli və başın hərəkəti ilə əlaqəli baş verir. Ancaq mərkəzi vertiqo, işemik insult, şiş daha davamlıdır və nevroloji defisitlərə səbəb ola bilər. Servikogen vertiqoda boyun və damar problemlərinə bağlıdır. Diaqnoz və müalicə isə deməli elmi yanaşmalara görə düzgün təyin olunmalıdır. Testlərə əsaslanmalıdır və düzgün müayinələrə əsaslanmalıdır. Bununla da biz vertiqo haqqında qısa və lazımi məlumatları vermiş olduq. Təşəkkürlər, saygılar, sevgilər.